Avropa Badminton Konfederasiyasının Bakıda keçirilən kongresi işinə başlayıb. Kongresdə 43 ölkənin nümayəndələri iştirak edir. İlk gündə tədbirin açılış mərasimi təşkil olunub. Burada çıxış edən Gənclər və İdman Naziri Fərid Qayıbov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə və Azərbaycan Badminton Federasiyasının prezidenti Talih Ziyadov qonaqları salamlayaraq kongres iştirakçılarına uğurlar arzulayıblar. Ardınca Azərbaycan badmintonunun keçdiyi tarixi yol və nailiyyətlərini əks etdirən video çarx nümayiş olunub. Azərbaycanda idman son illərdə, son dövrlərdə çox böyük sürətlə inkişaf edir. Və mən çox şadam ki, bu inkişafda biz badmintonu da görürük. Bu ilk dəfə olaraq Azərbaycanda badminton üzrə belə böyük bir beynəlxalq tədbir həyata keçirilib. Və mən əminəm ki, bu hadisə Bakıda badmintonun inkişafına, Azərbaycanda badmintonun inkişafına böyük təkan verəcək. Mən ən böyük arzularımdan biri odur ki, nə baxsa Azərbaycan badmintonçuları Olimpiya oyunlarında iştirak etsinlər, Azərbaycanı təmsil etsinlər və inşallah o gün də gələcək ki, Azərbaycan badmintonçuları Olimpiya oyunlarında medallarla qazanacaqlar. Qeyd edək ki, sabah yekunlaşacaq kongresin gündəliyinə bir sıra məsələlər daxildir. Tədbir çərçivəsində Avropa Badminton Konfederasiyasına üz federasiyaların forumu keçiriləcək. Avropa Badminton nümayəndə heyətlərinin illik toplantısında 2024-cü ildə Parisdə yerləşəcək yay olimpiya oyunlarına hazırlıq dönəmində badminton yarışları ilə bağlı gündəmdə olan məsələlər müzakirə olunacaq, həmçinin Avropa Badminton Konfederasiyasına prezident seçkiləri keçiriləcək. Kongresin şuarı inklüziv badminton olub, badmintonun hər kəs üçün əlçatanlığı tərənnüm etməkdir.